ben yine de sizin rəhmət sultanınız yeni bir cübla karşınıza gelmişim. Her hansı bir bahalı brendə cüb alternatif müadil axtarırsınızsa, monitora yaxın əyləşin. Bugün sizə Charlotte Tilbury'nin Metrovolution First Dance adlı dodaq boyasına müadil cüb alternatif olan dodaq boyası tapmışam. First Dance dodaq boyasını istəyirsən, amma Charlotte Tilbury'ə büdcən çatmır və yaxud büdcən çatır, amma onun qədər keyfiyyətli, amma qat-qat ucuz bir məhsul axtarmaq istəyirsən. O məhsulu sizin yerinizə mən axtarıb tapdım. Bu Golden Rose, Türkiyə brendi olan Golden Rose'un bir məhsuludur. Bilirsiniz hansı məhsuludur? Əlbəttə ki, Golden Rose Matte Lipstick Crayons seriyasından olan 11 nömrə. Charlotte Tilbury Metrovolution First Dance dodaq boyasına müadil alternativ cüb. Rəngi eyni, keyfiyyəti heç də geri qalmır, amma büdcənizə daha çox uyğun. Çünki adı çəkilən dodaq boyasından qat-qat ucuzdur. Məndən bu qədər. Sizdən istifadə etmək hər zaman sizin üçün gözəl axtarışlar edib tapan Rəhmə Sultanınız. Sizləri də sevirəm.